Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanalın izləyiciləri. Hazırda mərkəzi yola yaxın, məktəbə yaxın 4 otaqlı şəxsi həyət evi satışdadır. Ev 2 sot torpaq sahəsində tikilibdir. Göründüyü kimi, bax, bu evin üst görünüşü, dəmir barmaqlıqlar vurulub. Evin yəni üst görünüşünə fasad vurulacaqdır. Meyvə ağacları var həyətində, göründüyü kimi əncir, nar ağacı, üzüm ağacı və başqa yəni, meyvə ağacları da var. Ev təmirlidir, yaşayışlıdır. Şəxsi evdir. Maşın girəcək rahat bir həyəti var. Kommunalların hər biri var. Qaz, su, işıq daimidir. Trap xətti çəkilib həyətinə. Bax, bura isə evin qarşısında belə bir eyvanı var ki, yayda oturub rahat bir çay içmək olar. Evin yan tərəfi. Evin bax belə bir yan tərəfində yer var ki, buradan dalıcı gələcəkdə nəsə istifadə etmək olar. Bura şkafı yerləşib. Həyətdə göründüyü kimi bax belə dəmir barmaqlıqlar vurulubdur. Kondisioner necə qalacaq? Evdə müəyyən əşyaları danışıq yolu ilə saxlamaq mümkündür. Bura hamam otağı. Göründüyü kimi etraf kafelli, çox gözəl səliqəli iş görülüb. Ayrı-ayrıdır və bura isə tualeti. Misə evə daxil olaq. Bir daha həyətini göstərim. Evə daxil olduqda bax, belə bir mətbəxi. Döşəməsində metlaq vurulubdur. Döşəmə istip oldu. Bura geniş bir zal otağı. Yani otaqların da qapıları göründüyü kimi. Və otaqların arası da iki daşla hörülübdür. Köhnə tikili evlərdəndir. Tam təmirli vəziyyətdədir göründüyü kimi. Böyüsünün 5 otağı. Zalda bax belə bir geniş bir əlavə otaq var ki, yəni buradan da yataq otağı kimi və yaxud da ki, bir zal otağı kimi də istifadə etmək olar. Pəncərəsi də həyətinə baxır və ayrıca da bir qapı qoyulubdur burada. İlk yada orada 30 kvadrat. Bura isə bir yataq otağı. Səliqəli, təmirli, yaşayışlı evdir. Bura isə digər bir yataq otağı. Ev ümumi 4 otaqdır, hətta 5 otaq da eləmək olar evi. Yəni, əvvəl göstərdiyim otaq geniş bir otaqdır, onu 2 yerə də bölmək olar. Döşəməsi taxtadır, kombi sistem göründüyü kimi var. Şəxsi evdir, bir daha qeyd edim, sahibi tərəfindən satılır. Qeyd etdiyim kimi, bir daha təkrarsız olmasın, ev şəxsi evdir. Və qiyməti 95 min manatla satışa çıxıbdır. Real alıcıya endirim olunacaqdır. Ev haqqında əlavə məlumat almaq istəyənlər aşağıda ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb, daha ətraflı məlumat əldə edə bilərlər.